Regiondakı qaçqın və köçkünlər məsələsi də daxil olmaqla Dağlıq Qarabağ probleminin həllinə yönəlmiş danışıqlar prosesinin bərpasına diqqət ayırmalıyıq. Axaraz'ın reporta istinadə məlumatına görə bunu Rusiya Xaricişlər Nazirliyinin sözcüsü Maria Zaxarova həftəlik briefing zamanı deyib. ATƏT-in Minsk qrupu həmsədirləri sentyabrın 14-də Azərbaycan və Ermənistan Xaricişlər Nazirləri ilə məsləhətləşmələr apardı. Vasitəçilərin Dağlıq Qarabağ nizamlanması kontekstində gələcək addımlar, o cümlədən nazirlərin hər biri ilə üçlüyün ayrı-ayrı görüşlərinin keçirilməsi barədə təkliflərini onlara çatdırdı. Tərəflərdə müsbət reaksiya gözləyirik.